İnsanı edebiyat düzeltmir. İnsanı, insanın özü düzeltir. Bir insan özünə kömək eləmək məqsədi qoymasa öz qabağına, özünü islah eləmək məqsədi qoymasa, onunla islah eləmək koloniyası, nə Lev Tolstoy, nə Qurani Kerim düzeltməyəcək. Ona kompas rolunu oynayacağı, göstərəcək yol. Amma insan gərək özü qərar verə ki, mən bu xarakteri anlaya ki, bax, mən bunu səhv elədim. Mən bu cür eləməliyim. Bu qərarı verməyənə qədər mümkün deyil. İctimai qınaq rol oynamır mı? Yox, ictimai qınaq. Bəzən insan utanır axı ətrafdan deyilən, kənardan deyilən bir sözə. İctimai qınaq insanı səhvi barədə düşünməyə sövq eləyə bilər. Onu müəyyən qədər çəkinməyə sövq eləyə bilər. Bəli. Amma islah eləməz. Bilirsiniz niyə? Ona görə ki, növbətdə həmin adam, həmin o elədiyi pis hərəkəti daha ustalıqla eləyə bilər. İctimaiyyətin xəbəri olmaz.